Salam değerli kanal izleyicileri, abituriyentlere destek videolarımız devam ediyor. Bundan evvelki videolarda düz hattı beraber süratli, değişen süratli hareket ve çevre özel beraber süratli harekete ait 20 sual, 20 test tapşırığı izah olunub. Demek bu videoya bakırsınızsa, bundan evvelki videolarda bakarsınız. Qismet olsa ikinci blok imtihanına kadar bütün mevzuları çekmeye çalışacağım. Siz de bu işte mənə destek olun. Kanala abone olun, paylaşın, rəylər yazmağı unutmayın. Bu videoları çekmekte məqsəd odur ki, ikinci cəhddə, yəni növbəti blok imtihanında 20 plus yaza bilərsiniz rahatlıqla. Təbii ki, bu minimum olarak nəzərdə tuttuğumuz bir saydır, siz daha çox yaza bilərsiniz. Birinci sualdan başlayaq. F1 ve F2 qüvvələrinin əvəzləyicisinin modulunu hesablayın. Burada iki yoldan istifadə eləmək olar. Mən daha asan bildiğim yolu size göstermeye çalışacağım. Əvəzləyici qüvvə modunu tapmaq için əvvəlcə qüvvə vektorlarının uygun oxlar üzerinde proyeksiyalarını tapmağa çalışacağım. Yani fx beraber f1x üstüne gelsin f2x. f1x nedir? F1 vektorunun x oxu üzerinde proyeksiyası. Son koordinatı 4'dür, başlangıç koordinatı 1'dir. Fərq 4 çıx 1, yani 3 Newton'dur. F2'nin de başlangıcı 1'e uygun gelir, sonu 4'e. Yine F2 vektorunun x oxu üzerinde proyeksiyasının 3 Newton olduğunu görürük. Cəm 6 Newton. İndi ise F2'ye bakaq. F2 beraberdir. F1 y üstüne gelsin. F2 y. F1 vektorunun y oxu üzerinde başlangıç koordinatı 2'dir. Son koordinatı 3. Deməli ne olacak? 3 çıxılsın 2. 1 Newton üstüne gelsin. F2'nin y oxu üzerinde proyeksiyasını tapanda başlangıç koordinat 2'dir. Son koordinat 1'dir. 1 çıx 2, mənfi 1 Newton. Cəm 0. Deməli, əvəzləyici qüvvənin modulu elə F vektorunun x oxu üzerinde proyeksiyasının moduluna beraber olur. Yəni C variantı olar. İkinci sualda. Burada ipteki gəlməni tapmaq lazımdır. Bunun için ne edə bilərik? Əvəzləyici qüvvəni bölərək ümumi kütləyə təsiri taparıq. 3 kilo yükə təsir edən qüvvə 30 Newton'dur, ağırlıq qüvvəsi. 1 kilo yükə təsir edən qüvvə isə, ağırlıq qüvvəsi isə 10 Newton'dur. Əvvəlcə təsiri tapaq. A bərabərdir F əvəzləyici bölünsün M sistemin ümumi kütləsi. Qüvvələr əvəzləyicini tapmaq üçün 30'dan 10'u çıxırıq. Bu da eləyər 20 Newton. Ümumi kütlə isə 1 üstəgə 3, 4 kilogramdır. Təcil olar 5 metr bölünmüş saniyə kvadratı. Kütləsi ağır olan cisim 5 metr saniyə kvadrat təcili aşağı doğru hərəkət edir. Kütləsi 1 kilogram olan, yəni az olan cisim isə həmin təcillə şaqılı yuxarı hərəkət edir. İpdəki gəlmə qüvvəsi eyni ip olduğundan hər ikisində gəlmə qüvvələri bir-birinə bərabər olur. İxtiyari tərəfə görə gəlməni hesabla bilərik. Biz sol tərəfə görə tapsaq, T bərabər olacaq. MJ plus A, yəni 1 vurulsun, 10 üstə gəlsin, 5. Gəlmə qüvvəsi olacaq 15 Newton. Diğer tərəfə görə yazsaq, T bərabərdir. 3 vurulsun, yəni MJ minus A, 10 çıx 5. Yenə də 15 Newton alarıq. Doğru cevap Y. Üçüncü sual. Deməli, birinci halda təcili 2 metr saniyə kvadratdır. İkinci halda isə 3 metr böl saniyə kvadratdır. Təcilən kütlənin nisbətini tapın. Deməli, birincidə kütləni taparıq. Təcil verilib bizə. Deməli, M1 bərabərdir. F bölünsün A1. Yəni, 10 bölünsün 2 bərabərdir 5 kilogram. Deməli, ikincidə bizə təcil verilib. Burada da yaza bilərik ki, M2 üstə gəlsin M1, F bölünsün A2 deyək buna. Burada F, burada birinə F1 deyək, buna bir F2 deyək. F2 24-dür, təcil 3-dür. Deməli, nisbət 8. M1-in qiymətini bilirik. M2 üstə gəlsin 5 bərabərdir 8-ə. Deməli, buradan M2-ni taparıq 3 kilogram.
M1 5 kilogramdı. M2 3 kilogram. M2 böl M1 nispeten soruşurlar. M2 böl M1. 3 bölünsün 5. 3 bölü 5 D variantına uygun gelir. Demek M2 3, M1 5. 4 de hareket tənliyi verilib. Əvəzləyici qüvvə 0,1 kN olsa cismin kütləsini tapın. Bu tənlikdən görürük ki, tək kvadratın qarşısına duran ədəd 5-dir. Neçəni 2-yə bölməliyik ki, 5 alınsın? A tək kvadratı bölü 2 əsasını tapırıq da bunu. Deməli, A olacaq 10 metr bölünsün saniyə kvadratı. F bərabər 0,1 kN, yəni minə vururuq. Bu da eləyər 100 Nm. Kütlə də bərabərdir F bölünsün A-ya, yəni 100 bölünsün 10 bərabərdir 10 kilogram. Doğru cavab Y. Deməli, 5-ci sual bu il 1-ci qrupların qəbul imtahanına bu tip sual düşmüşdü. Oxşar idi, amma orada qiymətlər verilmişdi. Burada fikir veririk nəyə? Arabacığın başlanğıc sürət vektorunun ona təsir edən qüvvənin əvəzləyicisinin və OX oxu istiqamətləri göstərilib sürətin proyeksiyasını soruşur. Diqqət edirik. Sürət X oxunun əksinədir. Bu cisim deməli X oxunun əksinə hərəkət eləməlidir. Deməli A variantı ola bilməz. C variantı bərabər sürətdir. Ümumiyyətcə bu variant ola bilməz. D variantında oxun əksinə bərabər sürətdir. Burada əvəzləyici qüvvə var və sıfırdan fərqlidir. Ona görə D ola bilməz. Və sonra diqqət edirik sürətlə qüvvə vektorlarının istiqamətinə. Bunlar bir-birinin əksinədirsə yavaşlama olur. Deməli B variantı da ola bilməz. Sürət mənfi, sürətin proyeksiyası mənfi, qüvvənin proyeksiyası isə müsbətdir. Deməli doğru cavab Y variantına uyğun gəlir. Növbəti sual 6. Cismə təsir edən qüvvələrin əvəzləyicisinin zaman hansı qrafiki verilmişdir? Hansı zaman intervalında cisimlə bağlı hesablama sistemi inersial hesablama sistemidir? İnersial nə idi? Buna həm də ətalət hesablama sistemi də deyilir. Yeri nəzərən sükunətdə olan və ya yeri nəzərən düz xəttli bərabər sürətli hərəkət edən cisimlə bağlı hesablama sistemi inersial hesablama sistemidir. Yəni bu sistemdə əvəzləyici qüvvə və ya təcil sıfır olmalıdır. Deməli burada T4, T5 aralığı əvəzləyici qüvvənin sıfır olduğu hissəyə uyğun gəlir. Doğru cavab B. Cismin kütləsi ilə təcilin hasilinə bərabər olan kəmiyyət qüvvə adlanır. Doğru cavab B. Sabit qüvvənin təsiri ilə cisimdən aldığı təcilin onların kütləsinə asılı qrafiki verilmişdir. Bu qüvvənin qiymətini hesablayın. Bilirik ki, A bərabərdir F bölünsün M. F-i tapsaq, M vurulsun A. İxtiyarı bir nöqtəni götürə bilərik. Məsələn, bu nöqtəyə bir nöqtəsi deyək. Bir nöqtəsinə uyğun təcil 4-dür. Kütlə isə 5-dir. Yerinə qoyaq. 5 vur 4 bərabərdir 20 Newton. Digər iki nöqtəsini götürsək, burada 2 vurulsun 10, yenə 20 olur. Doğru cavab Y. 9. Şaquli yuxarı atılmış M kütləli cismin yuxarı hərəkəti zamanı Newton ikinci qanunu soruşur. Cisim yuxarı atılır. M kütləli cisim. Ağırlıq qüvvəsi aşağı doğrudur. Cisim yuxarı atıldığına görə müqavimət qüvvəsi də hərəkətin əksinə yönələr. Deməli, cismə eyni anda iki qüvvə təsir edir. Bir düz xətt boyunca yönəlmiş və ikisi də aşağı yönəlir. Onda əvəzləyici qüvvə MJ ilə F müqavimətinin cəminə bərabər olar. Doğru cavab B olur. Buradan istəsəniz təcili də tapa bilərsiniz. Hər tərəfi kütləyə bölməklə F müqavimət bölünsün M. Doğru cavab B oldu. Bir cismin diğerine təsirini xarakterize edən kəmiyyətə qüvvə deyilir. Qarşılıqlı təsirdə olan iki cismin kütlələrinin nisbəti M1 bölü M2 2-yə bərabərdir. Təcilə nisbətini tapın. Qarşılıqlı təsir zamanı qüvvələr qiymətcə bərabər istiqamətcə əksdir. Ona görə təcillərin nisbəti bərabər olar kütlələrin nisbətinin tərs qiymətinə. Yəni F1-in əvəzinə yaza bilərsiniz M1 A1, F2-in əvəzinə M2 A2. Buradan da tapa bilərik ki,
M1 böl M2 2 ise tersiz ise 2'de 1 olar. Yani 0 tam onda 5. Doğru cevap A variantı. 12. Bərk cismin sıxlığını təyin etmək üçün hansı cihazlardan istifadə etmək olar? Sıxlığın düsturunu yazıram. M bölünsün V. M kütlədir, tərəzi ilə ölçülər. V həcmdir. Həcmdə nə ilə ölçmək olar? Menzurka ilə ölçmək olar. Deməli, tərəzi və menzurka. 2, bir də 4. Doğru cavab D. Cismin təcili şəkildə kimi yönəlmişdir? Bu cismə təsir edən qüvvənin əvəzləyici hansı istiqamətdə olar? Bilirik ki, təcillə əvəzləyici qüvvə həmişə eyni istiqamətdə olur. İstər yeyinləşən hərəkət olsun, istər yavaşlayan. Təcil sol tərəfədirsə, deməli əvəzləyici qüvvə də sol tərəfə yönəlməlidir. Doğru cavab D variantı 1. 14. Ən çox abituriyentlərin soruşduğu suallardan biridir. Burada nəyə diqqət etmək lazımdır, dəyərli şagirdlər? Cisim maddi nöqtəyə 4 güvənin təsirində düz xəttli bərabər sürətlə hərəkət edir. Burada qüvvə vektorlarını çəkməyə ehtiyac yoxdur. Əvəzləyici qüvvələrin həndəsi cəminə bərabərdir. Bu qüvvələrin həndəsi cəmini yazıram. F1, F2, F3 və F4. Bərabər sürətli düz xəttli hərəkət etdiyinə görə əvəzləyici sıfırdır. Sonra əvəzləmə edirik. 3 ilə 4-ün cəminin əvəzinə F2 yazacağım. Onda nə olacaq? F1 üstəgəl normal F2-nin özü. F3 ilə F4-ün cəminin əvəzinə də F2 yazacağım. Və bu cəm yenə də bərabərdir 0. Aşağıdan yaza bilərik ki, F1 üstə gəlsin. Neçə dənə F2-miz var? 2 dənə. F1 üstə gəl 2 F2. Bərabərdir 0. Deməli, onda nə yaza bilərik? F1 bərabərdir mənfi 2 dənə F2-yə. Bizdən nəyi soruşur? Modulu soruşur. Deməli, F1 2 dənə F2-yə bərabər olar. Doğru cavab A variantı. 15. Cismə təsir edən qüvvənin əvəzləyicisinin proyeksiyasının zaman asılı qrafiki verilib, sürətin proyeksiyasının zaman asılı qrafiki hansıdır? F müsbətdirsə, A da müsbətdir. F sıfırdırsa, A da sıfırdır. Deməli, baxmalıyıq. Birinci hissə təcili hərəkət olmalıdır. Bərabər sürətli hərəkət olmaz. A olmaz, B olmaz. Y-yə baxaq. Y-də V-nin qrafiki aşağıdır. Burada sürət müsbət, təcil mənfi, qüvvə mənfidir. Deməli, o da olmaz. Sonra C variantına baxaq. Birinci hissəsi doğrudur. VT-də xətt yuxarıdırsa, qrafik yuxarı doğru gedirsə, aynən F müsbət və sabitdir. İkinci hissədə qüvvə sıfırdır, sürət sabit olmalıdır. Deməli, bu hissəyə görə C variantı ola bilməz. Deməli, nə olmalıdır? Əvvəlcə bərabər yeyinləşən, sonra bərabər sürətli hərəkət olmalıdır. Doğru cavab D. 16. Cismə təsir edən qüvvənin zaman asılı qrafiki verib, hansı intervalda cisim bərabər təcili hərəkət edir? Deməli, təcil sabitdirsə, verilmiş cisim üçün əvəzləyici qüvvə də sabit olmalıdır. F-in sabit olduğu hissə AB hissəsidir. Doğru cavab A. O A hissəsində qüvvə azalır. Həmçinin BC-də və CD-də qüvvə azalır. Azalan təcili hərəkətdir. 17-də cismə əks istiqamətdə yönəlmiş 34 və 22 Newton qüvvə təsir edir. 34 deyək ki, sağ tərəf olsun. 22 sol tərəf olsun. Əvəzləyicini tapmaq üçün qüvvələr əks istiqamətdədirsə, onların modulları fərqini tapmaq lazımdır. 34 çıxılsın 22 bərabər olar 12 Newton. Doğru cavab Y. Qüvvələr eyni istiqamətdə olsaydı, onlardı ikisinin cəmi. 34 üstəgəl 22, bu da elərdi 56. Həmin variantı burada verirlər ki, siz diqqətsiz edirsiniz, həmin cavabı tapa bilərsiniz. 18. Bağlanmış cisimlərin hərəkətidir. Bizdən gərilmə qüvvəsini soruşur. Şəkildən görürük ki, F qüvvəsi 3 dənə yükü dağıtır. Və bu cisimlər birlikdə hərəkət elədiyinə görə təcilləri eyni olacaq.
O da yazabilirim ki f beraber kütlelerin cəmi m, 2m, 3m. Bu eləyir 6m. Təcil də a'dır. Gərilmə qüvvəsi isə 2 dənə 2 də artır. Onu da yaza bilərəm. T bərabərdir. 2M üstəgəl 3M. Yəni 5M vurulsun A. Bunları tərəf-tərəfə böləcəm. T bölünsün F. Bərabərdir. 5 bölünsün 6. Buradan da yaza bilərik ki, T bərabərdir. 6'da 5 F. Yəni 6'da 5 vur 12. 6 ile 12'ni sayarsam 2. 2 vur 5. 10 Newton eder. Növbəti sual 19. O x oxu istiqamətində hərəkət edən cismə təsir edən əvəzlədici güvən istiqaməti göstərilib. Sürətin, impulsun, yer dəyişməyinin proyeksiyasının zamanı ası qrafiki hansıdır? Tez diqqət edirik bunların istiqamətinə. Deməli, F ilə V eyni istiqamətdədir. Bərabər yeyinləşən hərəkət eləməlidir. Hətta burada deyə bilərik ki, Fx müsbət. V 0 x də müsbətdir. Bərabər yeyinləşən hərəkət olmalıdır. Birinci hissəyə baxsaq, burada V 0 x müsbətdir. Gördüyünüz kimi müsbət qiymətdən başlayır. Deməli, burada Fx də müsbətdir. Deməli, bir doğrudur. İkinci qrafik analiz etsək, burada V 0 x müsbətdir. Xətt aşağı gəlir. Burada Fx mənfidir. Üçüncü də gördüyünüz kimi V 0 x konstantdır, hətta müsbətdir. Burada fx sıfırdır. Bizə bu lazım deyil. Bizə nə lazımdır? Bərabər yeyinləşən x oxu istiqamətində. 4 də olmaz. X oxu istiqamətində bərabər yeyinləşən hərəkətə uyğun gələr 5. Deməli, doğru cavab burada olacaq 1, 5. Dördüncü, dedik ki, burada cisim hərəkət eləmir. S-i dəyişmir. 6'da isə ox istiqamətində bərabər yavaşlayan hərəkəti. Yəni burada V 0x müsbətdir. Fx mənfidir. Bu uyğun gəlir ikinci qrafikin, yəni ikinci haldakı sürət zaman qrafikinə uyğun olan yer dəyişmə zaman qrafiki. Nəhayət bu bölmədən 20-ci və sonuncu sualın həllinə gəlib çatdıq. Burada uyğunluğu müəyyən etməliyik. Deməli 0 T1-də gördüyünüz kimi XT-dən düz asılıdır. Bu düz xətli bərabər sürətli hərəkətə uyğun gəlir. D variantı. T1, T2-də paraboladır. Qolu yuxarıdır. Burada sürətlə qüvvə eyni istiqamətdədir. Bərabər yeyinləşən hərəkət eləyər. A variantı. Deməli D A variantı getdi. 2, 3-də isə ox istiqamətində bərabər yavaşlayır. Bərabər yavaşlayan hərəkət də Y variantına uyğun gəlir. Burada artan və azalan təcili hərəkət yoxdur. Beləliklə videonun sonuna gəldik. Sağ olun, növbəti videolarda görüşərik.